Qərb rayonlarında yaz suvarma işlərinə hazırlıq məqsədi ilə arx və kanalların lildən və kolkosdan təmizlənməsi işləri başa çatmaq üzrədir. Artıq bu sahədə son tamamlanma işləri gedir. Məqsəd mənbədən götürülən suyun minimum itki ilə əkin sahələrinə çatdırılmasıdır. Bugün rayon daxili arx və kanallarla birlikdə rayonlar arası magistral su kanallarında da təmizlik işləri başa çatmaq üzrədir. Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin Şəmkir Suvarma Sistemləri İdarəsi tərəfindən də yaz suvarma işlərinə hazırlıq məqsədi ilə son tamamlanma işləri aparılır. Belə ki, deformasiyaya uğramış 28,7 kilometr beton kanallar dəmir edilərək lildən, 925 kilometr arx və torpaq məcralı kanallar isə kol-kosdan təmizlənib. Bundan əlavə idarənin nəzdində olan 14 nasos stansiya təmir edilərək tam işlək vəziyyətə gətirilib. Qeyd edək ki, yaxın günlərdə sahələrə suyun verilməsinə başlanılacaq. İndi biz yaz suvarma hazırlaşmışıq, lildən bütün kanalı təmizləmişik, qurğularımızı rəngləmişik, yaxın günlərdə əhaliyi su ilə təmin edəcəyik. Şəmkir suvarma sistemləri idarəsi 26,500 hektar sahəyə xidmət göstərir. Hal-hazırda yaz suvarma işlərinə hazırlıqlar davam etdirilir. Şəmkir rayonunda yaz suvarma işlərinə hazırlıq davam edir. Hal-hazırda 90 kilometr kanal və arxlar lildən təmizlənmə və kol-kosdan təmizlənmə işləri davam edir. 25 texnika və canlı qüvvələr bu işlərə cəlb olunubdur. Hal-hazırda bu işlər sürətlə davam etdirilir. Mirqəmər Məsimova, Kamran Əskifaralı, Səs TV.